fikirləşirəm ki, onun uşaqlığında o bullying-in təsiri altında olur. Canavarın səsini gətirib obrazlaşdırıb. Ayaqları var, amma onu oyla bərabər atılmamaq üçün necə istifadə edir? Mizah eləyəndə demirsiniz ki, mənim obrazım falan kəsdi. Artıq obrazın adı ilə danışırlar ki, mən 5 yaşında Fransız oğlanım, canam küçədə yaşayıram. Əli Rızanın hazırladığı ssenarinin ifasına baxıram. Ata onlar neyindir orada? Ata! Ata! Siz çok güzel işler gördünüz. Filmleri bir değerlendirdiniz. Çok sağ olun.